Salam uşaqlar, bugün zərfin, Aynura Həmidovanın zərfin 2025-ci il zərfin izahını verəcəm mövzu sınağının ancaq qayda hissəsindən. Deməli, burada nə var? İsim, sayılan tək isim. Sayılan tək isim varsa mütləq bizə artikel lazımdır. Və öyrənmişdik, ümumiyyətlə isim gördüyüm hər yerdə sifət yazaram, düzdürmü? Və burada heç bir dərəcə yoxdur. Deyək ki, burada açar sözlərimiz var, heç bir açar sözü yoxdur. Həm bir qayda keçmişdik ki, be, yəni to be-nin harda to be gördüksə özündən sonra sifət yazarıq. Be, become, seem, sonra taste, smell, bu feillər var idi. Look özündən sonra sifət alırdı. Düzdür, orada istisnalar da var idi. Bir də demişdik ki, isim mütləq özündən qabaq sifət alır. Yəni good, good. Gəldik bura. Burada isə of all var. Of all nə deməkdir? Üstünlük dərəcəsi. Üstünlük dərəcəsi görə sifətin üstünlüyü lazımdır bizə, yoxsa zərfin üstünlüyü lazımdır bizə. Burada feil var. Feil varsa demək zərfin üstünlüyü lazımdır bizə. Oxuyur. Oxuyursa burada best verəcəm. The best verə bilmərəm. Niyə? Çünki the best olsaydı özündən sonra burada isim olmalıydı ki, mən the best verim. Feil var burada və burada isim yoxdur. Ona görə zərf verəcəm. The, siz. Best of all. Zərfin üstünlüyündə the olmur. Gəlir bura. Suit yaraşır deməkdir. Yaraşır. Feildir. Düzdür? Yaraşırsa mənə burada zərf lazımdır və zərfin dərəcəsi lazımdır. Düzdür? Zərfin dərəcəsinə demişdik ki, harda ly var, orada mütləq dərəcələndə more və ya most var. Bir dənə early'dən başqa. Early bir dənə er alırdı dərəcələnəndə. Düzdür? EA. Qalanları more, mostla olurdu. Demək, amma burada bizdə nicely yaza bilərəm. Çünki zərfdə ly var. Better deyə bir zərf yoxdur. Badly qabağında more ala bilməz. Bir də better var. Müqayisə dərəcəsinin zərfin və sifətin müqayisə dərəcəsi eyni olacaq. Yəni worse bir də better. İkisinin də müqayisə dərəcəsi eynidir. Fərq etmir. Gəldi niyə? Nə oldu? 2 və 4 variant Y. Baxaq bura. İsim var, sayılan tək isim, mütləq artikel istəyir və to be heç bir açar sözü yoxdur ki, müqayisə edeyim. C variantı yolun gəldi. Burada isə can translate, feil var. Feil mən burada zərfimi istəyir. Zərf də burada olduğu üçün C variant düzgün variantdır. Gəldik bura. Demişdik ki, shouted var, at me, qışqırdı üstümə. Demək, feil var burada. Feil varsa ly istəyirəm. More angrily olsaydı bu cümlənin içərisində bir dərəcə üçün açar sözü olardı. Yoxdur. Sadə sifət də verə bilmərəm. Yoxdur. Yenə deyirəm, açar sözü yoxdur və burada angry sifətdir. Burada ly istəyir. Gəldim bura. It is very of him. To be var. Nə var burada? To be'nin hansı dərəcəsidir bu? Very özündən sonra adi dərəcə alır. To be də özündən sonra sifət alır. Axtarırım burada sifət və very heç bir dərəcə almır deyə D variantı düzgündür. Gəlim bura. More polite deyə bilmərəm. Necə deyə bilmərəm? Sifəti verirəmsə sifətin dərəcəsində. Ümumiyyətlə sifətdə də zərfdə də very varsa biz orada more yaza bilmərik. Çünki more müqayisə dərəcəsidir. Very isə adi dərəcə alır. Ran var, feil var. Demək, mənə zərf lazımdır. Badly düzdür, hələ axtarıram. Good sifətdir, well zərfdir, badly zərfdir. Sonra gəlirəm bura. Much özündən sonra ya alar, ya more alar qaydamız var idi. Much. Axtarıram, müqayisə dərəcəsi alar. Yaxşı. Much alıb, more badly deyə bir şey yoxdur. More badly yerinə worse olmalıydı. Yuxarıdakı kimi. Gəldim bura. Of all hansı dərəcədir? Üstünlük. Üstünlükdə nə var? Sıtı. Zeyniyə yoxdur çünki burada feil var. Feil olan yerdə artikel yazmarıq. Sonra gəldik bura. Burada speaks English var. English əgər bu yanda gəlsəydi, biz sifət verərdik. English boşluqdan əvvəl gəlib, demək mən feildən çıxıb bura zərf verəcəm. Zərf olanda ly istəyərəm.
Getdik. Zərf olanda Elva istəyərəm. Aldıq bu iki variantı. Burada heç bir dərəcə yoxdur. Burada dərəcəni göstərib morla. Burada isə əz-əzin arasında adi dərəcə olur. Ona görə 2 və 4 Y variantı. Gəldik bura. To eat food. Yemək. Burada feil var. Demək, bura mən zərf alacam. To be isə bura özünə sifət istəyəcək. Gəldik bura. Axtarım. Slow sifətdir, slowly zərfdir. Fast düzdür, fastly deyə bir şey yoxdur. Quickly də düzdür. İndi bu yana baxıram. Is harmful, more harmful, not enough harmful, enough harmful. Biz demişdik ki, enough'dan sonra sifət gəlməz. Enough'dan əvvəlsinə sifət gələrdi. Harmful, enough. Belə olmalıydı. Qaldı bizim hansı variantımız? Y variantımız. Two more. Yox, Y variantı ola bilməz. Burada two var. C. Çünki two özündən sonra more ola bilməz. Very harmful. Əgər burada quickly düz gəlsəydi, okey, bura düz gəlir. Amma burada necə verə bilərəm? More müqayisədir, two adi dərəcə alır. Ona görə qaldı C variantı. Gəlib bura. Lovely, too lovely. Dərəcə almayıb, düzdür. To özündən sonra sifət alır. Enough özündən qabaq sifət alır. Much özündən sonra müqayisə almalıdır. Amma bunu almamalıdır. 2 dənə müqayisəni yanaşı verə bilmərəm. Quite lovely doğrudur. Yəni 2 dənə dərəcəni yanaşı yaza bilmərəm. Burada lovely olmalıydı. Much more lovely. Özdə lovely sözü niyə morla verək? Lovely. Necə sifətdir? Yerovli öyrənmişdik keçən dəfə. Özündən sonra ER alan, yəni tək hecalı kimi hecalanan. Sim. Sim hansı feil idi? Özündən sonra sifət alan idi. Axtarıram. Elva'yı silirəm, Elva'yı silirəm. Çünki bunlar zərf. 2 və 3 doğru gəlir. Burada zən var. Demək, müqayisə istəyir və behave sözü feil olduğu üçün mən zərfi tapmalıyam. Yəni, müqayisə dərəcəsində zərf. Axtarıram. Zərf deyil, zərfdir, müqayisəsi yoxdur. Zərfdir, müqayisəsi var, üstünlükdür və bu da sifətdir, zərf deyil. Zərf olanda Elvay yazmalıyım. Çünki feil olan yerdə Elvay. Gəlib bura. Doesn't work, feildir. Amma hard yazarıq, Elvay yazmarıq. Niyə? Çünki hardly başqa mənadadır. Həm sifət, həm zərf olan hard. So özündən sonra dərəcə almır. Gəldi bura. He will be able to pass his exam. He will hardly be able. Niyə? Çünki demişdik ki, hardly feillərdən öndə. Belə. Gəldik bura. Each of his actions. Action isimdir. Düzdür? Ona görə mən burada zərf verməyəcəm. Və hurt me much. Much özündən sonra, burada birincisi hurt var. Feil var. Demək, mən bura zərf verəcəm. Much da özündən sonra ya eralar, ya moralar. Mor verəcəm. Niyə? Çünki zərflər morla işləyir. Each of his rude. Amma serious verə bilməm. Seriously verə bilərəm. His rudely verə bilmərəm. Rude actions. On hər kobud, hər dəfə daha kobud hərəkəti məni daha çox incidir. Seriously qoya bilərdim. Düz idi, amma much özündən sonra müqayisə alırdı. Ona görə o da səhvdir. Gəlirik Y variantına. Sonra please speak a little. A little özündən sonra müqayisə alır. More alacaq. Much tək gələ bilməz. Ya ya more almalıydı. Qaldı C variantı. Slowly zərfdir. Niyə? Çünki feil var axı burada. Feil olan yerdə Elvay yazaram. I don't understand your quick speech. Speech isim olduğu üçün mən burada quick yazmalıyam. Quickly yox. Çünki isimlərin qabağında sifət yazılır. Feillərdən də sonra zərf yazılır. Gəldik bura. Ran. Among birincisi üstünlük dərəcəsidir. Est istəyir məndən. Run da zərf istəyir məndən. Çünki bu feildir. Qaçmaq. Est olacaq. Z almayacaq. Slowly reach the finish. Finish'e
birinci çatdığı üçün asta getməyəcək. Tərcümə ilə səhvdir. Burada more, burada faster deyə bir şey yoxdur. Qaldı nə? Fastest. Bu müqayisədir. Müqayisə qoymayacağım. Çünki among sözü nədir? Üstünlük dərəcəsinin açarıdır. Ən sürətli qaçdı, amma Z verməyəcəm çünki zərflərdə Z olmaz. She is drinking water. Drinking water olursa feildir. Demək, mən burada nə verməliyəm? Zərf verməliyəm. Boğazı ağrıyır deyə ehtiyatla içir. Düzdür? Ehtiyatla içir. Birincisi zərf istəyirəm. Much özündən sonra more müqayisə alar. More carefully verib zərf eləməlidir. Qaldı B və C variantı, Y variantı. Y variantında article var. Article demişdik ki, feillərlə. Baxın, burada feil var. İçir, suyu içir. Feil var deyə Z artiklı verə bilmirəm. Qalır B. Gəldik bura. Gəldik bura. Danışır. Demək, mənə zərf lazımdır. Zərf olduğu üçün ly istəyirəm. Var, ly istəyirəm. Var. İndi axtarım. Mike kimi as deyə bilərəm. Quickly düzdür, amma qabağında niyə more verməyib? Axı zən olan yerdə bütün ly-lar more alır. Ona görə 5. Yəni, ly ilə bütün zərflər müqayisədə yalnız more alır. Bir dənə early'dən başqa. Early er olur və est olur. Early belə dərəcələnir. Gəldik bura. Studied fail olduğu üçün fail neynir? Axtarım. Silirəm, sifətdir. Mənə zərf lazımdır. Sildim. Enough adi dərəcə istəyir deyə müqayisələri də silirəm. Well enough olacaq. Çünki enough adi dərəcə alır. Adi dərəcə sifət, adi dərəcə zərf. Bütün açar sözlər sifət və zərfdə eynidir. Very mənə nə istəyir? Adi dərəcə. Ona görə more'u silərəm, most'u silərəm, dərəcəni silərəm. 1, 2 variantım qaldı. Answered faildir. Fail olduğu üçün mənə nə lazımdır? Zərf. Bu isə sifətdir. Sifət olan yerdə mütləq burada isim olmalıydı. Is shining. Shining olduğu üçün fail, brightly verəcəm. Yəni, ly-lı zərf. Faildən sonra zərf gəlir. Dərəcə yoxdur, sifətdir. The most brightly deyə bir şey yoxdur. Çünki zərflərlə Z artiklı işlənmir. Much gəlməz. Muchdan sonra ya er, ya more gəlməlidir. Gəldik bura. Yəni, A variantı burada. 26. Yenə well, very. Very məndən adi dərəcə istəyir. Adi dərəcə istəyir. I have done, fail varsa sifəti silərəm, sifəti silərəm. Zərf alaram, zərf alaram. Müəllimə, axı dediz adi, ly zaten adidir. Ly zərfin adi dərəcəsidir. 1, 4. Gəldik bura. Demişdik ki, high və highly. High həm zərfdir, həm də sifətdir. Düzdürmü? Zərf yüksək deməkdir. Bunu ölçə bilirəm. Metr, kilometr və s. ilə ölçə bilirəm. Highly isə ölçülmür, çünki məcazi mənadadır. Hər ikisi yüksək deməkdir. Yüksək. Amma bu məcazi mənada yüksəkdir. Qartalın uçuşu məcazi mənada deyil, həqiqi mənadadır. Ona görə mən ly-ları silərəm. Mənə həqiqi məna lazımdır. Very isə dərəcə almaz. Ona görə qaldı D variantı. Demişdik ki, look, taste və smell. Özündən sonra tamamlıq, belə desək isim alarsa ly verirəm, yəni zərf verirəm. Look'dan sonra burada nə isim varmı? Yoxdur. Demək, mənə sifət lazımdır. Zərfi çıxdım. Qaldı 1, 2, 3, 4. İndi very adi dərəcə alır. Ona görə qaldı D variantı. Gəlirim bura. Speak feildir. Zərf istəyərəm, yəni ly. Qaldı D və A variantı. She speaks German very. Yenə very varsa və speak varsa, very özündən sonra dərəcə almır və feil olan yerlərdə nə eləyəcəyik? Zərf verəcəyik.
Gəldik bura. Yenə taste, bayaq dediyim kimi yuxarıda yazmışdıq. Look və smell. Özündən sonra isim alıb burada almayıb. Demək nə verəcəm? Sifət verəcəm. Will zərfdir, zərfdir, zərfdir. Qaldı 1 və 3. Gəldik bura. Smell özündən sonra lovely sifətdir, doğrudur. Taste özündən sonra ly almaz. Amma bu ly uşaqlar zərf deyil ha, sifətdir. Bunu əzbərləmişdik biz. The sun is shining brightly doğrudur. Feildən sonra zərf verəcəm. Sonra is, to be demişik. Özündən sonra zərf almaz. Düzdürmü? Və barbecue taste. Taste'dən sonra good verməliydim. Çünki taste'dən sonra isim yoxdur. Düzgün variant 1 və 3. Gəldik bura. Sound, terrible. Sound özündən sonra sifət alıb. Doğrudur. Looks özündən sonra isim almayıb deyə beautiful qoymalıydıq. My cousin drives very quickly qoyacam. Very olsa da adi dərəcə zərf verməliyəm. Niyə? Çünki burada feil var. Sürür maşını. İsim yoxdur burada ki, mən ona sifət verim. We climbed the mountain easily. Niyə? Climbed zərfdir, feildir. Özündən sonra zərf verməliyəm. 4. The soap tastes delicious. Doğrudur. Gəl baxaq. Taste özündən sonra nə almayıb? Taste özündən sonra sifət almalıdır. Niyə? Çünki burada isim yoxdur. İsim olsaydı burada. Mən bura deliciously qoyardım. Zərf qoyardım. Amma yoxdur. Taste özündən sonra burada heç nə almayıb birbaşa sifət verməliyik. Düzgün cavab bu səhvdir. Ly qoymalıydıq. Burada ly qoymamalıydıq. Niyə? Look özündən sonra sifət alır. Əgər isim yoxdursa ortada. Drive özündən sonra zərf alır. Çünki feildir. Sound özündən sonra sifət alır. Doğrudur. 1, 4, 5 variant A. Gəlib bura. Crossdursa feildir. Keçdi. Ly istəyirəm. Ly istəyirəm. Ly istəyirəm. Sildim bu variantları. Very isə məndən dərəcə istəmir. Ona görə dərəcələri pozuram. Aldıq Y variantını. Gəlirik bura. Don't drive. Don't drive deyirəm. Sürmək feildir. Ona görə mən ly istəyirəm. Zərf, zərf, zərf. We'll have an accident. Biz qəza edə bilərik. If you don't drive. Əlbəttə qəza etməsək, səliqəli sürməsək, diqqətli sürməsək qəza edə bilərik. İndi much özündən sonra ya ya more almalıdır. Burada more olacaq zərflərdə yoxdur. More carefully doğrudur. The most verə bilmərəm. Çünki üstünlük dərəcəsində Z olmur zərflərdə. Qaldı B variantı. Gəlik bura. Look, so. Adi dərəcə və look özündən sonra burada isim almayıb. Yəni tamamlıq almayıb deyə zaten sifət verəcəm. Gəlirik adi dərəcəyə. Sildim, sildim, sildim. Gəldik bura. Most dərəcədir. Dərəcədir. The new James Bond movie looks so interesting. Burada lost nədir? Bilmirəm nədir. Nəyəsə görə düşüb orada. So interesting lost. Yəqin ki, çap səhvidir. So interesting. Vəssalam. Çünki most verə bilmərəm. Ən verdiyim yerdə burada isim olmalıydı. So'dan sonra zaten article işlənməz. So'dan sonra dərəcə işlənməz. Interesting olar. Gəldik bura. Sound özünə sonra nə alan feildir? Sifət alan feildir. Ona görə zərfləri çıxaram. Well zərfdir, badly zərfdir, greatly zərfdir. 1 və 3 sifətdir. Gəldik bura. Look görünmək demək. Çünki burada tamamlıq yoxdur. Ly-ları silərəm. Very özünə sonra dərəcə almaz. Ly-ı silərəm. Qaldı B və Y variantı. Gəlirəm bura. Found. Tapdı deməkdir. Demək mənə sifət lazımdır. Yoxsa zərf. Zərf. Çünki feildən sonra zərf işlədəcəm. Zərf harda var? Ly. Burada zaten to özünə sonra adi dərəcə istəyir. Digər variantlarımız da yanlışdır. Much zaten more və alan dərəcədir. Dərəcə göstəricisidir. Okay. Josephina speaks the Arabic language very
Speak olduğu üçün bura zərf verəcəm və adi dərəcə. Well müqayisədir, adidir, amma burada ly olmalıdır, sifət olmalı deyildi. Good da sifətdir, best də üstünlükdür. Birbaşa cavab çıxdı. Interpreter tərcüməçidir, isimdir, qabağında mütləq sifət gəlməli idi ki, good da sifətdir. Gəldik, answered, fail. Fail olduğu üçün nə edəcəm? Zərf istəyəcəm. Və zən olduğu üçün zərfin müqayisə dərəcəsini istəyəcəm. Qaydasız zərf və sifətin müqayisəsi eynidir. Görək, good sifətdir, well zərfdir, amma dərəcəsiz. Mənə müqayisə lazımdır. Worst və most ümumiyyətlə üstünlüklərdir, qaldı worst. Run nə deməkdir? Run faildir. Fail isə mənə ly lazımdır. Yoxdur başqa. Ona görə bir dənə qaldı B variantı. Difficult, angry, very quick, heç biri uyğun gəlmir. Hopefully. To the telephone. Gəldik bura. Holiday was two. Two özündən sonra adi dərəcə alır. ER pozaram qaldı. 1, 2, 3. Past a little. A little özündən sonra more və yaxud da müqayisə alacaq. Past özdə ly istəyir. Bütün ly-lar müqayisəsində more alar. Gəldik bura. Of all üstünlük dərəcəsidir. Amma üstünlük dərəcəsində fail olan yerdə z olmaz. Bir dənə qaldı. He likes swimming most of all. Hamıdan çox o üzməyi xoşlayır. Bu qədər.